1918-ci il mayın 28-də Tiflisdə İstiqlal bəyannaməsinin imzalanması ilə quruldu Azərbaycan Xalq Cümhuriyyəti. Bu, tarixin müəyyən dövrlərində parçalanan Azərbaycanın bütünləşməsində mühüm addım idi. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması ilə Şərqdə ilk parlamentli respublikanın əsası qoyuldu. Burada, yəni Qafqaz Canişini Sarayında, indiki adı ilə Tiflis Gənclər Sarayında Azərbaycanın 6 bənddən ibarət istiqlal əqnaməsi imzalandı və tarixi sənəd mayın 30-da radioteleqram vasitəsilə bütün dünya dövlətlərinə çatdırıldı. Azərbaycan Xalq Cümhuriyyəti Paris sülh müqaviləsinə əsasən müstəqil dövlət kimi tanınır. Hökuməti bir aydan az bir müddət ərzində Tiflisdə, daha sonra Gəncədə fəaliyyət göstərir. 1918-ci ildə iyun ayının 16-sında Gəncəyə köçən Azərbaycan Xalq Cümhuriyyətinin üzvləri məhz bu binada, məhz bu zalda Gənc hökumətinin ayaqda qalması üçün mühüm qərarlar qəbul edildi. Belə ki, gərgin keçən məhz bu zalda müzakirələr nəticəsində Gənc hökumətinin ayaqda qalması üçün ictimai, siyasi, mədəni, təhsil, hərb, səhiyyə və digər sahələrin inkişafı məqsədi ilə 120-dən artıq qərar qəbul edilmişdir. Lakin qısa müddət sonra paytaxt təhsil ünvanına Bakıya köçürülür. Bakı 1918-ci ilin sentyabrında Bolşevik Daşnak işğalından azad edildikdən sonra Azərbaycan Xalq Cümhuriyyətinin paytaxtı elan edilir. Cümhuriyyətin süqutuna dək hökuməti burada, Bakıda fəaliyyət göstərdi. Lakin Azərbaycan müstəqil dövlət kimi cəmi 23 ay duruş gətirə bildi. 23 aylıq müstəqilliyi dövrü 1920-ci ildə Qızıl Ordunun Bakını işğal etməsi ilə aprelin 28-də başa çatdı. Bugünkü müstəqil Azərbaycan isə Xalq Cümhuriyyətinin varisidir. SSR-nin süqutundan sonra 1991-ci ilin 18 oktyabrında müstəqilliyimizi yenidən bərpa etdik. Məhz həmin gün Azərbaycan Ali Sovetinin sessiyasında dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul olundu. Azərbaycanın dövlət bayrağı, himni, gerbi təsis edildi. Müstəqilliyi əldə etmək nə qədər çətin olsa da onu qoruyub saxlamaq, gücləndirmək də bir o qədər çətindir. Müstəqilliyimizin ilk illərində çox məhrumiyyətlərlə üzləşdik. Torpaqların işğalı, etnik təmizləmələr, yüz minlərlə soydaşımızın öz torpaqlarından köçkün düşməsi. Bütün bunların Azərbaycanı yıxacağı düşünülsə də, əksinə, ölkəmiz gücləndi. Bir dövlətin təməl prinsipləri olan ordu quruculuğu, iqtisayatının dövlət siyasətinin möhkəmlənməsi getdikcə daha geniş vüsət aldı. 90-cı illərdə Azərbaycanın bağrından qoparılıb alınan Qarabağ yenidən vətənin bir parçasına çevrilməliydi. Azərbaycan Qarabağsız, Qarabağ Azərbaycansız mümkün deyildi. Dövlət siyasəti qarşısında əsas tapşırıq sələflərindən gələn əsas vəsiyyət də bu idi. Uzun müddət icrası üzərində çalışıldı, ta ki 2020-ci ilin sentyabrına dək. Ağdam rayonu işğaldan azad alındı. Füzuli şəhərində Azərbaycanın üçrəngli bayrağı qaldırıldı. Cənab Ali Başkomandan, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üçrəngli bayrağımız dalğalanacaq. Azərbaycan Respublikası dövlət bayrağı Laçı şəhərində dalğalanmaqdadır. İlk dəfə olaraq Azərbaycan öz dövlət müstəqilliyini bütün suveren ərazisində qeyd edir. Ötən ilin sentyabrında həyata keçirilən lokal antiterror tədbirləri ilə üçrəngli bayrağımız Xocalı, Xankəndi, Ağdərə, Əsgəran, Xocavənddə dalğalanır. Ancaq missiya sona çatmıyor. Qarşıda nəhəng bərpa və quruculuq və addım-addım gerçəkləşdirilən böyük qayıdış missiyası var. Qarşıda gediləcək hələ çox yollar, qət ediləcək çox məsafələr var. Azərbaycan strateji hədəflərinə çatmalıdır və bu yol tamamilə aydın görünür. Nərmin Kərim, Ruslan Əsanov, Xaliq Qurbanlı, Vüsal Mətləb, Az TV Xəbər.